Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz, Masazır qəsəbəsi Araz marketin 100 metr arxasında ümumi sahəsi 4 sot olan özü üçün tikilmiş super təmirli heyətimiz satışa çıxmışdı. Evin ümumi sahəsi 220 kvadratmetrəyə yaxındır. Bu hissədə belə bir yaşıllıqdır. Evin qarşı tərəfi gördüyünüz kimi çardağı, üzüm ağacları. İstirahət sonrası evin ümumi görüntüsünü vereyim. Bu qarşı tərəfdə gördüyünüz isə qarajdır. Və qarajın üstündə də bir dənə addelni otaq var. Bax, bu qarajdır. Çöl tərəfdən, həyat tərəfdən də daxil olmur. Bu pləkənlə yuxarı qalxdıqda isə yuxarıda sadəcə bir dənə o otaq. Admayaqdır. Divarları sulaqlı. 30 kvadrat metrə yaxın bir otaqdır. Evin dörd bir tərəfinə keçmək olur. Xatırladım ki, evin dörd bir tərəfi də öz ərazisini dedi. Evimiz əsas yoldan 100 metr içəridədir. Ev özün dörd otaqlıdır. Aşağı mərtəbədə 2 sanitar qovşağı, yuxarı mərtəbədə də sanitar qovşağı var. Gördüyünüz kimi belə bir bakı, həyətdə hamam tuvaleti. Mən belə fırlanıram evin dörd bir tərəfində, yəni ki, özündə olmağı göstərmək üçün. İndi isə keçəcəm evin içərisində sizi tanış eləməyə. Ev tam əşyalı satılacaq və çıxarışı var. Keçirəm evin içərisində sizi tanış eləməyə. İlk növbədə elə birinci mərtəbəyində sizi tanış eləyəcəm. Girişdə bizə belə bir gözəl bir pəkən. Gördüyünüz kimi bahalı taxtalardan yığılıb. Pəkən altı kladovqadır. Rahat bir 45-50 kvadrat metr yaxın. Təkcə qonaq otağıdır. Qonaq otağı gördüyünüz kimi 2 pəncərəsi burada var. Bir pəncərəsi də öz həyətinə arxaya baxır. Gördüyünüz kimi genişdir, böyükdür. Polumuz taxtadır. Öz üçün təmir olunmuş evdir. Mən keçim bu tərəfdən elə geniş planda verim. Həqiqətən 45-50 kvadrat dosta qardaşa qismət olası evdir. İndi isə burada hissədə kiçik bir sanitar qovşağımız var. Aşağı mərtəbədə olan sanitar qovşağı. Aşağı mərtəbədə olan sanitar qovşağı. Burada çamaşırxana kombisi qurulub. Bu bir balaca sanitar qovşağı. Bu isə evimizin mətbəxidir. Kifayət qədər böyük ölçülərdədir gördüyünüz kimi. Rahatçılıqla pişdüşünüzü eləyə bilərsiniz. İndi isə qalxıram evin ikinci mərtəbəsinə və 3 dənə yataq otağına sizi tanış edəcəm. Pləkənləri də göstərirəm, yəni ki, bahalı fıstıq ağzına yığım. Yerimiz poldur. Yuxarıda, bax, geniş. Evin hər bir yerində də kondisioneri qoyulub və bu hamısı qalacaq. Burada belə bir eyvanı var. Öz həyətimizə baxan eyvanı var. Yataq otaqlarından sizi tanış edeyim. Yuxarıda da sanitar qovşağıdır. İlk növbədə sanitar qovşağını göstərim. Bu da yuxarıdakı sanitar qovşağıdır. Və hər biri kifayət qədər böyük ölçülərdədir. Bu yuxarıda olan ən kiçik otaqdır. Uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Və bu əşyalar hər biri isə qalacaq. Bu geniş yataq otaqlarımızdan biridir. Heçə yataq otağının özünün 2 dənə pəncərəsi var. Bu ölçülərdən də bilərsiniz ki, yəni evimiz həddən artıq böyükdür. Bu evimizin ikinci mərtəbəsində olan yataq otaqlarının ikincisi və digər bu isə yataq otağımızdır. Evimiz haqqında ətraflı məlumat almaqdan ötürü aşağıdakı nömrələrə zəng edib əlavə məlumat edə bilərsiniz. Evimizin tam sənədi hazırdır, çıxarışdır. Lüboy vaxtı sənədləşmə edə bilərik. Evimiz gördüyünüz kimi öz üçün təmir olunmuş zövqlü evdir və əsas yoldan 100 metr. Məktəbə, bağçaya, hər bir şeyə yaxın bir yerdə yerləşir. Buyurun, bizi izləməkdə davam edin.